Mənim yaşım 70-ə çatıb, bəlkə əcəl məcal vermədi. Mənim arzum budur ki, İlham Əliyev bu ölkəni çiçəkləndirsin, 90 il prezident olsun, balaca Heydəri prezident seçək. Ötən referendumdan öncə ilk onun dilindən Əliyevlərin ömürlük prezident olması fikri səsləndi. Kamilxan Rüstəmova deyir ki, həmin gün çıxışa hazırlaşmayıb, təsadüfən tribunaya qalxıb sözünü deyib. O, İlham Əliyevə hakimiyyətinin əbədiliyini arzulayandan sonra ölkə başçısı ona Naz Lifan markalı avtomobil hədiyə edib. Ardınca 26 sentyabrda keçirilən referendum seçkisi ilə prezidentlik müddəti 5 ildən 7 ilə qaldırılıb və namizədlər üçün yaş sinizi aradan götürülüb. İlham pilləkənlə düşəndə məni gördü. Dedi, mən oturam burada, sən get çıxış elə. Mən çıxdım, ta yaqın ki, o çıxışı bilirsən, internetdə də var. Ağzımdan o dələdim da. Onda İlham müəllim dedi ki, mən istəyərəm səni pambığa qarışasan. Dedim İlham müəllim, qurban olum, mən pambığı ağrotexniki qaydada bilirəm. Dedim, bilirəm, başararam, amma nə səhətimə imkan verməz, nə də yaşım. Dedi, yaşı neçədir? Dedim, yaş 70 olacaq. Dedi, ya, sana yubileyi keçiriblər. Dedim, yəqin ki, uşaqlarım keçirər. İlham Əliyev dedi ki, mənimdən anıya bir maşın mükafatı yazıb zadına. Yubileyinə, padarka, bir padarka, mükafat yox, padarka. O da yazdı, 3 gün içində də o maşın gəldi bura. Kamilxan Rüstəmova 7-ci sinifə qədər təhsil alıb. Ondan sonra pambıqçılıqla məşğul olan qadın 30-dan çox mükafat qazanıb. Lenin mükafatını alarkən eks-prezident Heydər Əliyev də ona maşın hədiyə edib. Deyir, Cəbrayıldan köçkün düşərkən maşın rayonda qalıb. Heydər Əliyev məni həmişə qara qız deyən çağırırdı. Məsələn, həmişə deyirdi, balaca olsan da qızıl da qiymətlidir. Sən qızıl kimi işçisən. Kamilxan Rüstəmova Biləsuvarda Cəbrayılda olan köçkünlər üçün tikilən qəsəbədə qalır. Ötən işıqların tez-tez kəsilməsinə görə qəsəbə əhalisi etiraza çıxmışdı və 5 nəfər həbs olunmuşdu. Kamilxan Rüstəmova deyir ki, o etiraza qoşulmayıb, hökumət nümayəndələrinin atacağı addımları gözləyib. Bir çölə də çıxmadım. Ona görə ki, işsiz qalmışdı, işləyən gedib mitinq eləmişdi. O nəyə lazımdır ki? Sən işini ağzından niyə bıraxırsan? İləsi vardı, pul ala, maaş alala gedib mitinqə qoşulmuşdu. Mən iş çölə də çıxmadım. Məsələn, hökumətimizi biz həməşə sevən olmuşuq. Prezident seçkiləri. İlham Əliyev hələ ki müstəqil Azərbaycan tarixinin ən uzun müddətli dövlət başçısıdır. O 2013-cü ildə 3-cü müddətə bu vəzifədə yer alıb. Kamilxan Rüstəmova isə düşünür ki, İlham Əliyevdən sonra heç kim o kürsüyə layiq deyil. Valla. Müsavatçımız da var, nə bilim, o qədərə söhüş almışam, o qədərə mən əzilmişəm müxəffət tərəfdən ki, sən Heydər Əliyevə işləyirsən. Mən bu kişidə hürmət görmüşəm, mən bu kişidə bir, nə bilim, bir nurani kişi kimi baxmışam ona ki, onun həməşə tutduğu yol yaxşı olub. Bunlar mənim evimdə olmasa, mən heç elə biləm, yaşaya bilmərəm. Allah qəmdən rəhmət eləsin.